ayın 5-i 2016-cı il. Çoxdan həyata yetirilməsi bir arzu idi ki, bu gün Eldəniz qardaşımız bunu dəyərləndirdi. Onun sayəsində bu qalaya gəlib çıxdıq. Bu bəz qalaya gəlib çıxdıq. Əlimizə qalaya çıxdıq. Demək olar ki, bu həmişə tarixdə, yaddaşlarda yaşayacaq ki, bizlərin, özümüzün yaddaşımızda ki, belə bir gözəl gün qalanın başına çıxdı. Əlimizə qalasının başına çıxdıq. Yad edirik bugün. Və götürdüm, bura gəlməyin münasibəti ilə belə bir şeir yazdım. Dedim, əli boş getməyək də. O əli dolu gedək ki, ruhları şad olsun. Və yazdım, elə hey əsərdi dağlarda külək. Baxıb gülümsərdi Hürrəmət Babək. Qonaq gəlmişik biz, ad edək səni. Bu gözəl qalada yad edək səni. Geçsə də fəsillər, ötsə də illər. Yad edir Babəki, Eldəniz, Azər. Əlincə qalası məğrur dayanır. Bütün Naxçıvana o işıq saçır. Belədir əzəldən bizim Naxçıvan, yadlara hər zaman od durub durqan. Niyyətin yaxşısa, biz deyərik can, Azərin canısan, can Azərbaycan. Azərin canısan, can Azərbaycan. Bu qədər. Səhifin bağışlayırlar.